O sene bakanda onun gözünün içi gülür. Hayam senden çok hoşbaxt. Hala ki fırlanım bundan. Daha yaxşı çıkanda onunla bakarım. Rəşid uşaqlar bir gün kaydırlar eve. Bu niye kaçıb axı? Güvenim bunun neyse planı var. Arvadını öldürən qatildən ne desen çıxar? Gizlin görüşürler. Neyse səbi sən xo. Hə, mən yalan danışmışam. Ama mənə... Vəzifəmə görə, pulma görə hörmət eləyən arvada nə deyirsən, hə? Könüldən uzaq dur. İndi mənə hər şeyi danış. Deyhan bizdən nə istəyir? Ata Ocağı, 31 oktyabr, saat 22-də, Xəzərdə.